Salam değerli dostlar, her birinizi hoş gördük. Kadr arxası verilişinin növbəti buraxılışında yenə də qarşınızdayıq. Bu dəfə kanalımızda ilk dəfə bir qonağımız olur, düzdür. Arada kanalımıza müxtəlif tədbirlərdən açıqlamalar verib. Amma bugün böyük bir mövzudan, bəlkə də problemlərdən, onun həlli yollarından, perspektivlərindən danışacaq. Qonağımız Seymur İlsevərdir. Seymur bəy, hoş gördük. Minnətdaram əzizim, hoş gününüz olsun. Mən doğrudan da baxmayaraq yaşıdıq, mən həmişə sənə, sən demək olar da, yəni ki, tərbiyə yoldaşı. Mən sənə həmişə qibdə ilə baxmışam, üstəlik də indi nə zamansa o barədə danışaq, yaxşı parodiya ustasıdır. Amma bugün ciddi bir məsələlərdən danışacaq. Bax, bugün daha çox mədəniyyət sahəsinə bağlı bir insan kimi, bax, bugün Azərbaycanda mədəniyyəti necə görürsən? Bu əslində çox geniş söhbətdir. Yəni bu bir verilişin belə deyək bir həcminə sığan şey deyil, mövzu deyil. Amma ondan belə ümumi şəkildə belə konturlarını cızmaq olar. Biz artıq 32 ildir müstəqilliyə çıxmışıq. Təbii ki, Sovet dövründə indi nə qədər xoşa gələn ya xoşa gəlməyən idisə də bir bəlli ideologiya var idi. Amma bizim indi təəssüf ki, müstəqil Azərbaycanın ideologiyası yoxdur. Bu indi nə vaxt olacaq deyə bilmərəm, amma reallıq bundan ibarətdir ki, biz elə bir ideologiyası şəraitdə yaşayırıq. Bu da eyni zamanda sənətə də özünü göstərir, sənətdə də özünü göstərir. İlkin illərdə Azərbaycan mədəniyyəti elə bil keçmiş Sovet mədəniyyətindən davamı kimi biraz ətalətlə müəyyən illər irəlilədi. Bu xüsusən Polad Bülbüloğlu nazir olanda ilk illəri belə demək olar, 90-cı illəri. Ümumiyyətlə Polad Bülbüloğlu özü də indi Sovet dövründən çıxmış adam, Sovet dövründə formalaşmış, tanınmış, sənətə gəlmiş adam idi. O dövrdə də nazir təyin olunmuşdu. Amma onun o 17 ildən artıq fəaliyyət dövrünün çox əksər hissəsi təbii ki, düşdü müstəqilliyə. Bununla belə o dövrdə də bizim ideologiyamız müəyyənləşmədi. Ondan ötən artıq 18 ilə yaxın vaxtda da müəyyənləşməyib. Təəssüf ki, problemlər, çeşid-çeşid problemlər var. Ayrı-ayrılıqda, teatrda, kinoda, musiqidə, təsviri sənətdə, ədəbiyyatda, memarlıqda. Ondan da betəri bizim mənəvi mühitimizdə, əxlaqi dəyərlərimizdə və necə deyərlər, bədii estetik zövq məsələsində. Bu illəri 4 forum keçirilib. Mədəniyyətlə bağlı. Aprel ayında ayın birinci yarısı teatr əsr olunmuş forum olub, ikinci yarısı kinoya əsr olunmuş forum. Sentyabrın əvvəlində ədəbiyyata aid forum 3 günlük və oktyabrın sonlarında, son günlərində musiqiyə aid forum keçirdi. Bax, indi bu günlərdə də ayın ikinci yarısı, 1-3-4 günə mədəni irs forumu keçiriləcək. Mən bu forumlardan birincisində iştirak eləmişəm, teatr forumunda. Qan eləyib mi? Forum ümumiyyətlə özü bir format olaraq maraqlıdır, lazımlıdır. Amma forum, belə deyək də, elə bir platformadır ki, orada məsələlər dinlənilir, müzakirə çıxarılır. İntihası onun həlli yolu elə oradaca olmur. Yəni o məsələlər tutaq ki, orada danışılır. Ondan sonra artıq prosesdə bu işlər yerbəyir olmalıdır. Təəssüf ki, bizdə elə bil bu forumların keçirilməyi ilə sanki iş bitmiş hesabı olunur. Yəni demirəm, məqsəd qoyublar ki, bundan iş bitsin. Gerçəklik bunu göstərir ki, ondan sonra bir ciddi tərpəniş olmur. Düzdür, indi kimsə deyər, elə bir böyük vaxta keçməyib. Amma nəzərə alsaq ki, apreldəki forumdan artıq 8 ay ötüb. 8 ay bir həm də müəyyən müddətdir.
Çox da deyil, amma lap az da deyil. Onun bir işartıları görünməli idi. Deyim ki, var şəxsən mən onu görmürəm. Sonra ilin ikinci yarısı fəallaşıb çoxlu festivallar olub. Kinoya aid festival olub, nə bilim, caz festivalı olub. Türk dünyası teatrlarının, Türk dili ölkələrin teatrlarının festivalı olub. Və s. Şuşada Türk soyqətli ilə böyük beynəlxalq tədbirlər olub. Yəni bu tədbirlər olur. Əslində belə götürəndə bu tədbirlər bu və ya digər şəkildə istəyir beynəlxalq, istəyir ölkə miqyaslı tədbirlər. 90-cı illərdə də var idi, 2000-ci illərin əvvəlində də, 2010-cu illərdə də, indi 2023-də də var. İlk baxışda yəni nə dəyişib ki? Heç nə. Tədbir var idi, indi də var. O vaxt var idi, indi də var. Amma o köhlü problemlər həll olmur. O bayaq dediyim kimi. Bax biz indi danışırıq. Yəqin bu fikirlər çox səslənir, eşidirik. Sən də eşidirsən ki, teatrımız indi əvvəlki deyil, kinomuzun səviyyəsi əvvəlki deyil, nə bilim, musiqidə aşınma var, ədəbiyyatda gözəl bədii əsərlər yaranmır. Yəni, əsasən bu belə deyilir. Düzdür, mən bir mənalı şəkildə o fikrin tərəfdarı deyiləm ki, heç nə yaranmayıb, heç nə olmur, lap elə də demək olmaz. Yəni, kəskin şəkildə, məsələn, belə qoyum olmaz, hökum vermək olmaz. Onunla belə müqayisə eləyəndə sənətin səviyyəsi ilə, xüsusilə biz aktor sənətində deyək. İndi razılaşmalıyıq ki, bax o dövrün tələbləri səviyyəsində tələblərinə uyğun çəkilsə də, məsələn, Axırıncı Aşırım filmi, Arxadan Vurulan Zərbə filmi, Yedi Oğul İstərəm filmi və çoxdur belə filmlər indi adlarını çəkirəm. Daha mən olmasın bu olsun, arşın mallan demirəm. Baxaq görək hansı səviyyədə aktyor oyunu var öz aramızda. Necə bitkin aktyor oyunu var, necə təbii sənətkarlıq var. Və o böyük sənəti yaradan adamlar da xalq artisti fəxri adını daşıyırdılar. İndi bugün bu fəxri adı Röyü Ayxan da daşıyır, Mir Yusif də daşıyır, Murad da Dadaşov da daşıyır. Mən əstəğfurullah bu adamların düşməni deyiləm. Heç bir ədavətimiz yoxdur. Amma müqayisə üçün götürəndə axı bunlar hansı ciddi bir sənəti ortaya qoyub o fəxrada layiq görülüblər. Dünyada fəxrad yoxdur. İndi kimsə mənə qınıyar deyər ki, bəyəm fəxradla ölçülür hər şey. Xeyr, heç də fəxradla ölçülmür. Amma madam biz o Sovet dövründə olan bu təsisatlı şeyləri saxlayırıqsa, Sovet quruluşunda bunu bir mənəvi şöhrətləndirmək üçün eləmişdilər. 30-cu illərdən başlamışdı fəxrad. Belə amma ədalətli olsun. Ay sağ ol. Məsələ ondadır ki, əgər ədalətli şəkildə bu verilərsə, yəni sənətkar doğrudan da sənətinə müqabilində ona layiq görürlərsə, əlbəttə yaxşıdır. İndi öz aramızdır da Xan Şunskini bu digər adi bir ifaçıdan fərqləndirmək üçün nəyi pisdir ki, Xan Şunski o yazı dili ilə desə virgül yanında Azərbaycanın xalq artistidir. Yəni, Xan Şunski sənəti ilə bu fəxrada layiq görülüb. Elə deyilmi? Bu, sıradan bir xanəndə deyil. Amma biri də var ki, indi həmin o sənətin yarısının... Xalqın əksəriyyətin tanımadığına xalq artistidir. Tanımadığı, qəbul eləmədiyi, hətta biraz belə anlaşılmaz şəkildə yarışkəndlə baxdığı adam, yəni sənətini qəbul eləmədiyi, söhbət şəxsiyyətindən getmir. Əstəğfurullah, indi şəxsiyyəti kim bir mənalı qəbul olunur ki? Heç, və burada da sənətə verilir birinci növbədə, şəxsiyyətə verilmir ki. Amma sənəti ilə bu adamlar ona layiq deyil axı. Yəni, heç kim incinməsin. Və bugün say hesabında təqribi bildiyimə görə 70 ildəki sayıdan çoxdur layiq görülənlərin də ümumi sayını deyirəm. Amma sənət o sənət deyil. Hələ bu aktyor sənədir. İndi biz danışdıq bunu teatr ait, musiqiyə ait. Orada biraz ilişək mən istəyirəm. Dostumuz var, sizin də, sən də yaxşı tanıdın. Natiq Fərzəliyev. Gənclər teatrından bugünə çox yaxşı tanıyıram. Saysız hesabsız xarakterik rollar oynayıb, filmlərə çəkilib, tamaşalarda, elə yarım ştatdakı rolu, digər rollar. Bir dəfə bəzi aktyorlara xalq artisti adı verildi, bir 6-7 il bundan qabaq. Mən də bunu gördüm, dedim, sənə də verdilər də, yəqin ki, xalq artisti deyil, mən əməkdar almışam ki, dedim, yaxşı da, zarafat eləmə.
Üstünün xeyli müddət keçdi. Hətta mənim söhbət eləyəndə teatrda işləməyən adamlar hələ işləmirdi. Ondan sonra işləyib əməkdar artisti alan adamlar oldu artıq. Yenə də görüşdük. Daha 30 ildir dostuq. Elə eyni vaxtda dedi ki, yox, almamışıq. Neçə dəfə problemi qaldırdıq, neynədik? Ad filan vermirlər və anda adama doğrudan da yer eləyir. Nə deyib vermirlər, mənim üçün o anlaşılmazdır. Bir də bu aktyor sənətinə hələ uzaqlaşmayaq. İndi gələcəkdə incəsənət verişimizə mən xüsusi suallarım olacaq danışarıq. Baxın, ən azı YouTube kanalı var, oradan baxırıq. Qazaxıstanın dünya şöhrətli filmləri var. Kan festivalına gedəcək qədər. Özbəkistanın, hətta Türkmənistan, bu dəqiqə Türkmənistan komediyaları, kino komediyaları Türk dünyasında öndə gedir. İndi ora qapalıdır, amma hansısa bir formada o qədər gözəl, Hollywood səviyyəsində Qazaxıstan elə bir filmlər çəkir ki, nə oldu, bizdə niyə olmadı? Məsələn, mən bir dəfə, yəqin ki, yanınızdadır, yazdım ki, mənə 3 milyon dollar verin, mən bir film var idi, o döyüşdə olurlar, qədim Romada, döyüşçülərə nə deyirdilər, elə bir film. Qladiator. Qladiator. Dedim, qladiator filmi səviyyəsində, qladiatordan getmişəm. Yəni, o səviyyədə mən kamp festivalına qədər apararam. Halbuki o filmə 103 milyon dollar veriblər. Bir şərtlə, aktyorları, filanları özüm seçim. Nə dərsən, bəzi təşkilatlar, bəzi yekə yerlər, qurumlar, zəng elədi ki, ora istəyirik filan aktrisanı çək. Hələ heç nə yoxdur, sadəcə bir status yazmışam. Filan kəsi çəksən 100 min biz verərik filan, dedim yox, müxtəlif yerlərdən, ən müxtəlif yerlərdən rəy gəldi, dedim mən sizə söz verirəm, bax ölkəmizə də 100 milyonlar qazandıracaq o, amma şərt qoydular dəhal filan aktör, dedim mən bəlkə gedib Madagaskardan rejissor gətirəcəm, bəlkə operatoru nə bilim İslandiyadan gətirəcəm, sizə nə, sizə film lazımdır ki, mən 3 milyon dolları onu həll edirəm. Heç kim belə, deməli burada bu sənət elədi ki, tanışdıq getmir. Şəxsiyyətinə hörmətin var, sən demiş, çıxart əlavə pul ver, cibinə pul qoy, şəraitin ya, ev al, hədiyə elə. Amma əməkdar artist, xalq artist adama yer eləyir, adama biraz o sıxılır sənət adamlarına. Biz niyə o cür filmlər çəkə bilmirik məsələn, nədir bizdə olmayan, bax bizim tamaşaçı niyə bizim seriallara o qədər də baxmır, baxmayan içində babatları var. Amma Türkiyədəki bütün seriallara insanlarımız baxır həvəslə, bax, nədir o çatışım, yəni sənətin içində olan adam kimi mən biraz uzaqlaşmışam neçə ildir, amma nə çatmır, bax, burada? Valla o sadalanan amil var, biri ki, tanışdıq, bilişdik, zəng, tapışırıq və bu bizim bəla, ümumi bəlamızdır da və bu hər yanda sirayət eləyir. Sənətdə də əslində bu şey keçmir. Bax, indi sənət müəssisələri başsızdır, neçə sənət müəssisəsi. Bunu qoyub, indi birini deyir, qoyub, o birisini danışır. Bax, neçə teatr ilin əvvəlindən, bərətdə teatrlar var, ötən ildən başsızdır. Naziri hətta bu yaxınlarda mən sözünü açıq sonra bildim, üstündən elə bir gün təxminən sonra bildim. Xalq qəzetində də getmişdi. Teatrın direktorları niyə yəni təyin olunmur? Milli teatrdan tutmuş, Sumqayıt teatrı, Şəki teatrı, Qax teatrı, Qax Dövlət Kukla teatrı, Lənkəran Dövlət Dram teatrı. Rəhbəri yoxdur. Rəhbəri yoxdur. Hamısında ya direktor müavini, ya baş rejissor əvəz eləyir. Qazağa da bir təqribən 2 aydır təyin olunub. O da neçə ay başsız qaldı. Səbəb nə göstərilir? Çünki, bax bu indiki rəhbərlik, mən sözün açığı bir ilə yaxındır, mənim özüm də, indi bilənlər bilir, mən deyilə Qax teatrının ötən il direktor işlədim qısa müddətə müqavilə ilə və müqavilə müddətim bitəndə uzadılmadı və bunun özü ümumiyyətlə bizim Mədəniyyət Naziri tarixində demək olar görünməmiş şeydir ki, adamı yarım ilin içində, yarım il işləyir, el dilində desə hələ yerini sitməmiş. Bəli də deyir, nə yatdı, nə yuxu görsün. Hələ nəzər alsaq ki, mən də orada çalışmışdım, əməlli başlı yeniliklər eləmişdim, teatrı, üzr istəyirəm, tövlə vəziyyətində olan yeri abadlaşdırmışdım, intizam gördüm, yaratmışdım. Yəni, bunun hamısı mətbuatda da o vaxt məndən müsahib alanda danışılıb bu barədə gedib. Yəni, mən belə başqa bir şey danışmamışam bugünəcən problemlərdən. Təəssüf ki.
bu təəssüf ki, oturmuşam, gözləmişəm, o mənada təəssüf edirəm ki, mən bir il bir haqq-ədalətli münasibət gözlədim, amma görmədim onu. Deməli, mən abrıma qısıldıqca, mən mədəni davrandıqca, mən sülhsevər mövqe seçdikcə ki, yeni rəhbərlikdir, hələlik, necə deyirlər, işlə tanış olur, bir balaca bu vəziyyəti öyrənsin, sahəyə bələd olsun, bizi tanısın. Bu əvvəlki Mədəniyyət Nazirinin təyinatı idi, deyil mi? Əvvəlki Mədəniyyət Nazirinin dövründə təyin olundum, onun da axırıncı fəaliyyətinin axırıncı günlərində mən işdən azad olunmuşdum. Amma indi gərəkdir, insafla danışaq, mən deməli, müqavilə müddətim bitən axşam Nazirliklə əlaqə saxladım və gecə ilə gəlib səhərsi gün mən Nazirlə görüşdüm. Söhbət Anar Kərimovdan gedir. Səhərsi gün elə görüşdüm və problemi dedim. Onun deməli xəbəri yox imiş əslində ki, mənə hansı haqsızlıq eliblər. Dərhal tapşırıq vermişdi. Sadəcə arada şənbə bazar oldu ondan sonraki gün. Növbəti həftə 1-2-3 gün elə tərpənənə qədər necə deyərlər? Ayın 22-si ötən il yetişdi. Ayın 22-sində məni hətta Nazirliyə dəvət eləmişdilər. Mənim yenidən, məndən yenidən müqavilə bağlanırdı. İşə qayıdırdım. Bu yandan indiki Naziri təyin elədilər. Anar Kərimov işdən azad olundu və Adil Kərimli Nazirin birinci müavini, Nazir səlahiyyətlərinin icraçısı kimi təyin olundu. Gəldi və bu məsələ bağlandı, qaldı. Qəbul eləmədilər. Yəni, belə götürəndə indi nə olsun o, keçən adam deyib, xalq düşməni haqqında deyib, deməyib ki. Nəysə, o məsələni bükdülər, atdılar bir kənara. Mənim elə bilə, bircə gün tez əmrim verilsəydi, mən işdə idim yenidən. Və qaldı. Mən də il qaydası ilə necə deyirlər, gözlədim ki, hələ indi gəlib də bir həftə 10 gün keçsin, bir 10-20 gün keçsin, bir məktub yazaq, qəbula hazırlaşaq filan eləyək. Getdim, görüşdüm. Qəbulda oldum, məktub yazdım, bütün sənəd sübut qoydum qarşısına ki, mən nə işləri görmüşəm. Buna baxmayaraq, nazir ona o vaxt çatdırılan bir xoşa gəlməz məlumata köhlənib, bir ilə yaxındı, ilin əvvəlindən. Elə yapışıb o, necə deyirlər, mövqeyindən, əl çəkmir. Hərçənd Churchill'in bir sözü vardı, deyirdi, dəyişməyən, mövqeyin dəyişməyən bir ölülərdir. Çünki öldü qutardı da. Amma yəni insandır, sonra bir mövqeyi dəyişə bilər. İnsan, istənilən adam yanlışlığa yol verə bilər də. İlin əvvəlidir, gəlmirsən, sən tanımırdın ki, iş kimi. Sən özdə bu sahədə çalışmamsan. Şöbə müdürü gəlib özlərinə sərf eləyən məlumatı verib. Ona görə ki, mənim xeyrimə yox, haqlı, ədalətli məlumat, təqdimat onların ziyanını idi, onların aybını ortaya çıxardacaqdı. Təbii ki, onlar öz işlərini malalamaq üçün məni batırmağa hazır idilər. Yaxşı da, bu adam da onu bildi, gördü ki, doğrudan da onların haqqında olsa giley güzar var. Keçmiş İncəsənət Şöbəsinin keçmiş müdürünü, sektor müdürünü, məndən də və digərlərlə də bağlı o şikayətlərin hamısı cəmləndi. Onlar işdən azad elədi. İlin iki ayının tamamında. Orada, yer. Burada da, nazirlikdə. Amma yaxşı, məndən bağlı haqq-ədalət yerini almadı axı. Və onların çıxmağına səbəbkarlardan biri də mən idim. Ki, mənim dediyim təsdiqini tapdı. O cümlədən başqalarına qarşı elədikləri haqsızlıqlar ispata yetdi. Mən indi nəyin altını çəkirəm, o sayə dilindən desək. Mütəxəssisəm, dəfələrlə bunu deyirəm. Mən 87-ci ildə mən fəaliyyətinə başlamışam. 87-ci ildə bizim indiki nazir hələ ibtidai sinifə başlamışdı. Mən tamaşaçılara bir şey də deyim. Bizim tamaşaçılar çox həssasdır. Hər sözün alt qatlarına gedilər. Seymur Elsevər Mədəniyyət Nazirliyində işləyəndə, mətbuatda işləyəndə, elə Qax teatrında işləyəndə həmişə ədalətli mövqe sərgiləyib, həmişə tənqidi yanaşıb. Birdən düşünərsiniz ki, oradan çıxıb deyə bugün dil açılıb, belə el dilində deyəcək. Amma yox, daima girin onun sosial şəbəkəsinə baxın, girin həmişə haqsızlıq olanda, İstəyir, nazirlikdə işləyəndə nazirlikdə yanlış iş yapanlar hər zaman deyib və həmişə də bunu dedi, görsünüz, yenə də haqlı mövqeyinə görə o saxtakarlar, işini yaratmayanlar işdən azad edilib. Amma özünə qarşı da haqsızlıq var və Seymur Elsevəri mən təsadüfən gördüm, dedim, mən bu haqsızlığı istəyirəm ekranımıza deyə də. Özü mənə deməyib, dostluq hər gündə çıxmağa bizim kanalda yaşılışıbdır.
Ben de özüm rica elədim ki, gəl bir gün həm belə mədəniyyətimizdən söhbət edək, həm də bu problemin niyə həll olmur istəyirəm açıqlama da. İndiyə qədər heç arada demir, ilk bizim kanalda deyir. Ona görə istəyərdim ki, siz də diqqətlə qoşulasınız və birazdan o əslində nələr baş verdiyini şahid olacaqsınız. Hə, davam edək. Minnətdarım əvvələ bu diqqətə, bu cür təqdimata görə. Demək, yəni mən bütün faktları qoydum ortaya. Şəkillər var, yazılar var. Mətbuatın o vaxt rəyi var idi, xoş rəyi var idi. Kollektiv bu qurulan quruculuq işlərinin canlı şahidi. Rayon cəmaatı canlı şahidi. Repertuar işləyirdi. O teatrın tarixində ümumiyyətlə elə şey olmamışdı ki, hər şənbə bazar qoşa-qoşa tamaşalar oynansın. Onu mən təşkil elədim. O ənənəni mən yaratdım. Üstəlik mən orada məsəl üçün səhnəni Kukla teatrının spesifikasına uyğun yama deyirik də, çökək olur. Mən səhnəni yığılıb açılan elədim. Adi vaxtda lazım olanda səhnənin üstü bağlanır, xüsusilə o şitlərlə, löpələrlə taxta. Tamaşalar, kukla tamaşalarına uyğun gün açılır, yenə çökək əmələ gəlir. Sabah tutar ki, Bakıdan bir teatr ya bir musiqi kollektiv ora getsə, rayon yeridir, orada alternativ çox elə bir məhsə yoxdur, yer yoxdur, meydan yoxdur. Orada gəlib çıxış eləmək istəyəcəklər, səhnə bağlanacaq, onlara əlverişli bir şərait olacaq. Amma indi keçmiş vəziyyətdə o mümkün deyil. Çünki orta çökək idi. Orada ümumiyyətlə oturacaqlar belə yox dərəcəsində idi. Hamısı qırılıb dağılmışdı, pollar dağılmışdı. Amma sən gedəndən sonra da əməlli başdı belə oturacaq, qırmızı oturacaqlar. O oturacaqlar sözün doğrusu var idi. İndi mən... Mən bildiyim qədər orada heç oturmalı, bəlkə də xarab. Yox, mən oturacaqların sayını artırdım. Döşəmənin bir hissəsi çürümüşdü, onları biz yenilədik. Ondan sonra istədim əslində mən oranı tamam döşəməsini nizamlayaq. Yəni beton, çünki orada yerdəndir, küçə ilə eyni səviyyədədir binanın içinin döşəməsi. Ona görə hava çəkmə yeri yoxdur. Əslində, daha məqsədə uyğun idi ki, ora beton döşəmə salınsın. Üstündən də teatra yararısı əslində taxta döşəmədir. Çünki nə linolyum, nə parket, nə o, nə deyirik indi o çıxan? Yox, o süni taxta kimi. Olan heç birisi yaranmır. Ən yaxşısı canlı nəfəs alan taxtadır. Naxirə deyil ki, Sovet dövründə də teatrların döşənməsi taxtadan idi. Söhbət zaldan gedir. Sadəcə ona vəsait çatmadı. Harada çürümüşdü, mən onları dəyişdirdim. Amma səhnəni və daş divarların hamısını rəhlədik. Orada köhnədən loja yeri var idi, amma ora qapanmışdı. Özü eybəcər bir şəkildə idi. Tavan da çox Sovet dövründən qalma, bir təmirdən çıxmış, saralıb solmuş bir görkəmdə idi. Tavanı tamam yenilədik. O mənadakı ora alçıban vuruldu, möhkəmləndi və ağappaq rəngləndi. Divarlar belə xoşa gələn, biraz düzdür, soyuq rəngdə əslində. Onunla rəngləndi ki, diqqət çəkməyən. Loja düzəltdim mən orada. Kukla teatrında sırf kukla teatr üçün xarakterik deyil belə götürəndə. Amma mən ora axı daha geniş imkanlar üçün baxırdım ki, sabah konsertlər var, rayon yeri də alternativi yoxdur. Biz orada tədbirlər keçirərik. Lojada hörmətli qonaqlar əyləşər, məsəl üçün rayon rəhbəri, Bakıdan gələnlər və s. və ilaxır. Və 156 yerdən mən 204 gərək yerə çatdırdım ümumi lojalarından bir yerdə. O da rayon üçün heç də pis göstərici deyil. Üstəlik, tək mən oktyabr, noyabr aylarında təqribən 38 tamaşa təşkil elədim. Açıq kassa ilə. Yəni, sırf stasiyonlarda yerində hər şənbə bazar oynanmaq şərti. Və teatrın yubileyini keçirdik. Teatrın yubileyini keçirdən ərəfədə həyatı bacağını bir səhmana saldıq. O zal ömründə istilik görməmişdi. Mən ora böyük bir kondisioner qoyduq. Qoydurdum. Birincisini qoydurdu ki, o yoxlayaq görə bu nə qədər yetərlidir oranı qızdırmağa. Ehtiyac olsaydı, ikincisini alacaqdıq. Birincisi ilə demək olar, ilk günlər çox normal qızdırırdı o böyük bir sahəni. İnzibati korpusu, işçilər çalışan yeri, bizdə orada 8 otaq, bir foyedir. Ora qaz hesabına məndən əvvəl başlanmışdı, amma çəkilməmişdi. Mən qaz təchizatı məsələsini başa çatdırdım və kombi quraşdırdım.
Ora kombi görməmişdi. Odundan qızdırılmışdı. Əvvəllər odun peçi ilə ümumiyyətlə otaqlar qızdırılırdı. Son 2 ildə filan da ora radiator qoyulmuşdu və böyük bir o dədə baba qazanı kimi qazan su orada qızdırılırdı. Odundan qızdırılırdı ha. Və onun suyu ilə. Mən amma qəşəng ora bir kombi qoydurdum. O odunxana olan ərazini təmir elətdirdim. Bizdəki otaq çatmırdı. 47 işçinin müqabilində 8 otaq var. Buhara çatır. Deməli, oranı təxminən 20-22 kvadratlıq yeri iki yerə böldürməyi nəzərdə tutdum. Beton döşəmə vurdurdum. İki qapı qoydurdum. İki pəncərə, bir nəfəslik, portuşkalıq yer açdırdım. Yeri gəlmişkən orada zalın köhnədən nəfəslik yer var idi arxıya. İkisi arxıya, biri yana. Onların hamısı o qədər primitiv şəkildə idi bu ümumiyyətlə rayon teatrının vəziyyəti. Elə bil ki, buradan... Bura rəhbəri zad olmayıb. Sanki bura Allahın yadından əstağfurullah çıxmış bir yer idi. Hərçənd məndən əvvəl bir adam ora arada 8 ay o baş rejissorun əvəz elədiyi dövrü çıxmasaq 24 ilə yaxın fasiləsiz rəhbərlik eləmişdi. Yerli adam, yerli kadr. 24 il rəhbərlik eləyəsən və teatrın suyu da yox idi, içməli suyu. Mən çatanda teatr içməli su çətirməklə məşğul olmuşam. Qaz çətirməklə, o dediyim kombini, kondisioneri işlətmək üçün 3 fazalı işıq çətirmişəm. Bunların hamısı sənətlə, sübutla da, bunlar hamısı nağıl deyil. Və yəni bütün, ki, belə şəraitə heç tamaşacı da düzəməli gəlmirmiş. Əlbəttə gəlmirmiş, çünki şəkillər var idi, köhnə videolar var idi, cəmaat palto plaşla oturub, qulaqlı papaqda uşaqlar. Çünki bizim əsas kontingent kim idi? Uşaqlar idi, kukla teatrıdır. Ölkədəki 5 kukla teatrından biri qaxtıydı da. Bu şəraiti yaradırsan və bugünəcən mən köhnə nazir indi heç olmasa o necə deyərlər aldandığını deyim, yanlış addım attığını sanki etiraf elədi və sonra da o yanlışlığı düzəldirdi. Amma o da və bugünkü nazirlər və digər o rəhbər heyət də indiyə qədər bir adam bir diluzu sağ ol deməyib. Sanki mənim və mənim rəhmətli atamın Azərbaycan Qax Dövlət Kukla Teatrında və Azərbaycan Respublikasının Mədəniyyət Nazirində nəsə bir borcu var imiş. Biz bu borcu hələ də verməkdəyik. Borc demişkən, teatrın mənə borcu da var maddi. Mən bunu ötən ildən, bax bu günlərə dək, son indi bir yarım aydan bəri. Borcu necə, cibdən bir? Bəli, mən cibdən xərç yəmişəm. 6 ay aldığım, çalışdığım müddətdə, bir ayda həvalə əmri verilməmişdi. Sənədlə ortada, necə deyim, havada qalmışdım məhzə. Ona görə mən bir ay sonra gedib təhvil verəsi oldum. O müddətdə də o kirayə tutduğum yeri elə saxlamışdım. Həm də mənim bərfa söhbətim var idi axı. Ona görə təzdən gedib mən 3 günə, 5 günə görə bir də ev axtarmayayım. Mən 7 ay kirayə pulu ödəmişəm. Bunu cibimdən ödəmişəm. 500 manat məvacib almışam. Bu günləri part arxasından duran adama 500 manat pul versən, ağzın büzər, işləmək istəməz. Də, belə sadə dilindən desək. Yəni, 53 yaşında adamı göndərirsən, kirayə pulu da vermirsən, yaxud qalmaqla yerlə təmin eləmirsən, sonra amma indi nöqsanlar axtarırsan. Nə nöqsan axtarırsan, yəni, mən onu... Yəni, belə düşüncə var, əsas odur, sən müdür gedirsən. Nə müdür gedirəm? Bəziləri var da şöhrət, amma bilmək ki, zatı olur, çoxdan keçmişsin. Yox, bu məsələ ondadır ki, bax, ötən il mənə ora təklif olunanda niyə razılaşmışdım mən? Bunu çox adam... O naziri bir növ məni başından eləmək istəyirdi. İndi hər şey öz adı ilə çağırsaq, bu belədir. Əvvəl reklam şöbəsi müdürü işləmişdim. Əvvəl naziri məlumat reklam müəssisəsi var idi. Mən uzun illər orada işləmişim. Çox işləmişim. Hə, uzun illər. Orada da yaxşı işləyirdim. Orada bir acquru yer idi əslində, o evliliklə desək. Mən ümumiyyətlə həmişə bataqlıq qurudan, mina təmizləyən olmuşam o obrazlı desək. Dağlara çıxartmıyıblar. Yox, hələ dağa çıxmamışıq. Elə qaxın bir tərəfi dağ idi də. Deməli, burada nazirin unutduğu sanki bir təşkilat idi. Sənətdə nazirin idi, amma əslində iş sanki yadlarına düşmürdü. Tam təsərrüfat hesablı. Buranı ilə abras almaqla məşğul ol, oranı abras almaqla məşğul ol və sən bunun müqabilində də xoş bir kəlmə söz eşitməyə əvəzinə ancaq yersiz bir qınaq görürsən və sonra da bir dözürsən, iki dözürsən, üçün də öz mədəniyyətindən buna sursan, hər şeyin bir həddi vardır. Yəni mən bir ilə yaxındır, bu artıq
bugün sabah bu bir il tamamdı. Bir ilde boştuk. Ben oradan sonra kayıttım geldim müəyyən bir yerde işlədim. İndi de başımı qatmaq bir işim var. İndi yeniden bu verilişlerimin bərpası ilə məşğul olacağım inşallah. Hə, YouTube yaxşı. Tək YouTube'da yox, Turan agentliyinin mən eksperti kimi, humanitar qanadı aparan bir mütəxəssis kimi. Sadəcə söhbət ondan gedir ki, mən bu sahədə çalışmışam. Və iki ixtisasım var. Mən həm mədəni marifin fakültəsi üzrə rejissoram. Həm də tam ali təhsilli teatrşünasam. Yəni mən mədəni marif profilini də çox yaxşı bilirəm. Onu özdə fərqlənmə diplomu ilə bitirmişəm. Və teatrşünas kimi də mən kifayət qədər öz işimi bilirəm. Qələmim də var. İnusta da saxlayıblar. Mənim iki dərs ilində dərsim də olub. Elmişim var. Düzdür müəyyən qayğılardan mən müdafiəmi eləməmişəm. Ən çox sevdiyim özdə sənətkarlardan bir Yusif Əliyevin yaradıcılığına əsr olunub elmişim. Dissertasiyam. Söhbət ondan gedir ki, yaxşı, indi siz nazir də ilin əvvəlinə şəxsən mən öz gözümün, qulağımın şahidiyəm. Hara çatır deyir ki, kadr qıtlığıdır, bizim üçün prioritet məsələlərdən biri mütəxəssisdir. İndi mən öz özümə onda sual verirəm də, mən mütəxəssis deyiləm ki, mən zootexnikayam, agronomam. Və siz hüquqşünassınız, gəlib ölkənin bir sahəsinə rəhbərlik edirsiniz. Hökumətin üzvüsünüz. Təbii ki, indi bu prezident təyinatıdır. Biz prezidentin təyinatına hörmətlə yanaşırıq. Ölkə başçısı təyin edib. Hətta mən onu biraz qəbul da eləyirəm ki, müəyyən mənada birinci şəxsdir. Birinci şəxs eybi yox, hüquqşünas ola bilər. Bir şərtlə ki, onun müavinləri və komanda peşəkar işini bilən, məsuliyyətli, formalaşmış və bu yükü çəkən komanda olsun. Təəssüf ki, bunu demişəm, deyirəm, bu sözün üstündə də dururam, həmişə sevdiyim bir söz var. Mən dilimin altında, sözümün üstündə olan adamam. Çünki mən yazı adamıyam, fikir adamıyam, imza adamıyam. Bu imzanı qoyursansa, deməli, məsuliyyətini daşırsan. Bu komanda yoxdur. Çox təəssüf ki, yoxdur. Nazirin 3 müşaviri var, 1 köməkçisi var, 3 mavini var, 14 şöbə var, 2 sektor var naziri aparatında, 140-a yaxın. Nazir aparatının da çalışanların ştat sayını deyirəm. Adam çalışır. Amma ilk baxışda hamı çalışır, qaynaşır. Faydalılıq əmsalı ilə götürəndə ortaya hələ ki bir şey çıxmayıb. Bir ilə yaxın müddətdə. Məni indi safçürü eləyən adamlar, mən iş 6 ay orada tam olmamışam. Bir 10 gündə, 10-12 gündə geç təqdim olunmuşdum. Mən sırf 5 ay 17 gün orada oldum. Onda 42 günü teatrın məzuniyyət dövrünə düşüb. Bu yerdə nə qalır ki? Təqribən 4 ay vaxt qalır. Bu 4 ayda onun da sonuncu bir ayını nazirliyin keçmiş şöbə müdürü və sektorun müdürünü yerində oturtmaqla məşğul olmuşam. Bunlardan qorumaqla məşğul olmuşam teatrı. Bütün o sadaladığım işləri mən bir rübdə görmüşəm. Komandasız getmişdim, arxasız və getdiyim yerdə necə idi? 2 yox, bəlkə də 3 tirəli, 4 tirəli bir kollektiv bir-birini qırır, çatır. Şərşəbədə yuvası, şeytan yuvası, nə qədər köbut da çıxsa belə deməyə məcburam. Məndən əvvəl orada bir il, iki il çəkişmə qırğın gedib, prokurorluq orada iş açıb, cinayət işi qaldırıb. Bəli, teatr direktorunu 3 ağır maddə ilə itham ediblər. Görə o balaca kukla teatrında, bəli, rayonda. Əlbəttəki kukla teatrında belə nəsnələr olursa, indi... Yox, ən əcaibin nədir? Nə cavabın nədir? Orada olur. Axı bu özəl məhsə deyil, bunun üstündə baş idarə var, nazirlik var. Və bu adam uzun illər orada çalışıb. Bu adam Polad Bülbüloğlunun dövründə çalışıb neçə il. Sonra Polad müəllimi yola salıb. Əbülfəz Qarayevlə başdan ayağa işləyib onun dövründə. Anar Kərimovun artıq dövründə iniş il, 2 il, 2 ay bundan əvvəl, oktyabrın 18-i ya 19-u, 2021-ci ildə işdən azad olunub. O da prokurorluğun ortaya qoyduğu qərardan sonra qarşısını ala bilməyiblər bu biyabırçılığın. Ortaya çıxan, o hətta hamı bilir, bu şirtmə bir şeydir, yalan palan deyil. Orada məndə olan məlumata görə 200 mindən yuxarı bir əyinti aşkara çıxmışdı. Onu gətirib sənətdə salıblar 49 minə və üstəlik bu adam da deyilənə görə başqa yollardan da istifadə edib ki, o 49 minə düşsün Azərbaycan sayağı.
Çünkü 3 ağır madde ilə bu adam 7-8 il minimum məhkumluq, yəni həbs olunacaqdı. Onu məhkumluq gözləyirdi. O həm özünü ixlas eləyib, həm qızı DTX-da çalışır, DTX şəbəkəsində çalışır, əməkdaşıdır. Kürəkən orada çalışır. Həm onları xilas eləyib, belə deyək. Ona görə heç kəsdə şübhə doğurmur ki, orada rüşvət amilindən də istifadə eləyib. Qərəz başını... Belə bir xaosda səni gətirir. Və belə bir xaoslu yerə məni göndərirlər. Sağa sola baxa baxa yeriyirsən. Bir şey düzəldirsən, sonra uzaqlaşırsan. Sonra düzəldirsən və sən orada... ötən il şərrənmədən ümumiyyətlə qutarmış adamam. Şərrənmədən qutarmışam. Bu 21-ci əsrdə mən 4 dəfə real ciddi şərrənmədən qutarmışam. 2000 illərlə də yadımdadır. 2001, 2008, 2016, 2022. 5 dəfə də həyatım boyu xatırladığım 18 yaşdan bu yana 5 dəfə də real ölümdən məni Allah saxlayıb. İndi bilirsən gülməli gələn nədir mənə? Mən həyatın hər üzünü görmüş adamam. Saxlayan saxlayıb da bizi. Və bunlardan sonra indi nazirin bu bəzi hərəkətlərinə baxanda, bu münasibətinə baxanda olmayan Allahdan da, insanlıqdan da, qanundan da əslində kənar deyərdim. Qeyri-humanist bu münasibətinə, mövqeyinə baxanda doğrudan adama qəribə gəlir. Biz, yəni bu, mən bədnam qonşuların nümayəndəsi deyiləm ki, mən Xocalı soyqırımını törətməmişəm ki. Hətta onları bağışlayırsınız, güzəşləyirsiniz, bizə amma yox. Yox, mən bu arada bu prosesləri çox diqqətlə izləyirdim ki, birdən Allah eləməsin, Vaqif Xaçatıryanın, Aray Kartunyanın verdiyi ifadələrdə mənim dadımı tapıb çıxardarlar. Çünki nazirin mövqeyinə baxanda, biraz həcaib qəraib də görünsə, yox, bu Aydın Seymur, sən deyirsən də şikayətini. Bunu deyəndən sonra... Bu şikayət deyil, əslində gerçəklikdir deyirəm. Gerçəklik, bu bunu deyirsən, gerçəkliyin şikayətidir də. Bəli, gerçəkliyin mənzərəsini göstərirəm. Deyirsən və bundan sonra onların səndən üzr istəyib geri çağırmaq ehtimalları varmı? Niyə də yoxdur? Yəni, sən bizi tənqid edirik. Axı, bunlarda bu məmuriyyət tayfasının böyük əksəriyyətində biz bələdik. Neyinirsən elə mən tənqid eləmə, mənim adım hallanmasın. Sən bu çıxışına sonra Mədəniyyət Nazirliyinə bizim izləyicilərimiz çoxdur. Yüksək vəzifələrdən də dostlarımız var. Hətta təsadüfən baxmasalar da, yəni ki, başlığa indi hələ veriliş bitəndən sonra mən montajda başlığımı qoyacam. Mədəniyyət Nazirliyinin adını çəkəcəm və baxmasalar da təsadüfən özüm hamısına Mədəniyyət Nazirliyində, şöbələrdə, Qax teatrında nə qədər tanıdığım var, bu videonun hamısını göndərəcəm. Biraz onlar xoşlamır ki, bizi tənqid edir. Çünki istənilən adamı, mən bir sir deyim, mediada istənilən adamı, istənilən vəzifəni adı hallanan kimi çağırırlar məlum yerlərə, sənin adı niyə hallanır? Yəni bu bağır adamına da, sən ciddi adamsan, doğrudan da Azərbaycan mədəniyyətində, mediasında iz qoyan, sambal qoyan adamsan, və sən də elə-belə deməsən, görün Seymur Elsəvər kimi nikbin, pozitiv bir adam bugün belə hiddətləndirilirsə və görürsünüz, yenə də arada yumor qatır filan. Yəni, yox, məsələ, bilirsiniz necə? Mən özüm, məsələn, seçim olsa özüm istifa verərəm ki, desələr, bir cədənə iş yeri var, deyərəm, qoy Seymur Elsəvər işləsin. Çünki o, onun xeyri, onun belə deyim, əhəmiyyəti, insanlara o mənfəəti daha çox olar. Bu adam elə adamdır. Həmişə mən bu ad günündə filan da bir yerdə olduğunda deyirəm, Allah sənə arzularına çatdırsın. Çünki sənin arzuların elə arzudur ki, hamımıza xeyirdir. Adam var fərdi arzudur. Bu adam belə bir adamdır. Mənim üçün doğrudan da sıxıcıdır ki, olmaz, bu adam enerji mənbəyidir, milli adamdır, milli. Nə eləsə xeyirdir, bu, belə deyim, o sərvətə xeyirdir, millətimin sərvətə. Hətta bu Nazirliyə də görsünüz, deyir, yatmış, batmış bir teatr, artıq gəlirli bir sahəyə çevrildi bir ay, iki ay, üç ayın içində. İndi görün, bu biraz o işləsə, daha böyük yerlərdə olsa, əslində mən o vaxt desəydim, gedəndir, gedəndən sonra bildim, deyərdim, sən o balaca teatrda nə üçün, sən bu dəqiqə böyük yerlər, niyə məsələn Akademi Milli Dram Teatrının yox, mən ora niyə getdim, bayaq elə söhbətə, biraz toxundum da ona, getdim əvvələ ona görə ki, bir növ mənə qarşımı kəsmək istəyirdilər sət kimi də. Belə bir təklif eləyək, ucqar yerdir. Bu adam
yüksək yerə layiqdir, iddiaları var, yəqin razılaşmayacaq. Mən həm o bəhanəni kəsmək üçün, çünki bizdə belədir, mən bu nazir sistemini Zakir, Allah rəhmət eləsin, Bağırovun dövründən tanıyıram. Və üç nazirin dövründə də vəzifədə işləmişəm və həm bunların hər üzünü görmüşəm. Bunların, bu adamların, naziri məmurlarının, elə Polad Bülbəoğlu da dövründə belə idi, indiyəcən də belədir. Necə deyək, adam borçlu çıxartmağa üzləri ağdır. Yaxşı şey görməyə yox, amma adam borçlu çıxartmağa üzləri ağdır. Bircə kəlmə desəydim, yox deyəcəklər, bax, biz sizə iş təklif elədik, siz razılaşmadınız. İkincisi də özümə arxayın adam kimi, mən özümə əmin olan adam, güvənli adam kimi bildim ki, gedəcəm. Bir il, iki il adətən rayonlara təcrübədə olub da, niyə gedirlər bir Bakıdan? Bir il, iki il qurur yaradır, ondan sonra burada kimsə təqavüdə çıxır, kimsə yeri boşalır, mərkəzi teatrlardan gedir söhbət. Elə bilə o tramplin olur da sənin üçün. Və gəlirsən, mən əslində hesabı düz götürmüşdüm və bunların da bəhanəsini kəsmişdim. Mən bir dənə orada sözüm doğrusu, onda da öz mədəniyyətimdən, öz insanlığımdan düşünmədim ki, bu adamlar, o nazirin keçmiş, xüsusilə o, orada olan bir şöbə müdürü, adlarını da çəkmək istəmirəm, eldən ayıbdır. Həm də qadın xeylaqları, indi hər necə olsa və sektor müdürü. Mən düşünmədim bu adamlar bu qədər namərd, bu qədər, üzr istəyirəm, sənətə yamaqdılar. Mən ayıb da çıxsa bunu deməliyəm ki, bu adamlar ayıb, yamaqdılar. Və bu yamaqlar təəssüf ki, bu gün də var. Nazirlik aparatında da, bizim bütövlükdə, şəbəkədə də. Bax, indi 4-5 teatr, 5-6 teatr faktiki başsızdır və sirk sarayda bu yaxınlarda təyin elədilər. Kimi də təyin elədilər, gördünüz. Ümumiyyətlə, parametr nədir, bəlli deyil. Yəni, mən belə bilirəm, bəlli. Kim təyin eləyiblər? İlham Qasımov. Aktyor. O aktyor. Bu adam ömründə bir gün inzibati fəaliyyətlə məşğul olmayıb. Heydər Əliyevin adını daşıyan, strateji müəssisə sayılan bir yerdir. Heydər Əliyev sarayı. Yəni, Heydər Əliyev sarayına bu hansı meyyarla təyin olunur ümumiyyətdə? Mənə götürülüb 4 dəfə yazılı cavab verirlər, bunun ikisində gülməli şəkildə ki, siz qəbulda olmuşsunuz, sizə münasibət bildirilmişdi. Bu nə sözdür, nə münasibət bildirilmişdi? Yox, bu nə münasibət? Yox, bu açıqlanmalıdır ki, siz yarayırsınız. Bədən yazılar məqsədə uyğun deyil, hansı məqsədə demirlər? Yox, nə münasibət bildirilmişdi? Yarayırsınız, yaramırsınız, budur münasibət. Uyğunsuz, uyğun deyilsiniz. Onlar açıqlanmırsa, bu münasibət deyil. Mən sənə münasibət bildirmişim, mən münasibət bildirmişsən. Ondan sonra da iki dəfə məktuba cavab gəlir ki, Nazirlikdə, özdə mən hər dəfə məktublarımda, mən qəbulda da dilindən, özdə konkret mən teatrada çəkməmişəm. Məni xahiş edirəm, işlə təmin edin demişəm. Yazılı məktublarında hamısında var ki, münasib yaşıma, təcrübəmə filana, münasib işlə. Münasib işin içində mənim ixtisasım da imkan verir, təcrübəm də. Muzey direktoru da ola bilər, regional idarə də ola bilər, teatr da ola bilər və s. və ilaxır. Nazirlik aparatına şöbə müdür də ola bilərdi. Hələ mən də indi ondan yuxarının adını çəkmirəm. Eldən aiddir. Sözü ona gətirirəm ki, amma kontekstdən çıxardıb yazırlar ki, sonuncu ikinci məktubda, teatr konsert məsələlərinə, rəhbər heyətə, təyinat məsələsinin nazirlikdə yaradılmış komissiya həyata keçirəcək, nəzərə almanızı xahiş edirik. Hanı bu komissiya? Bu komissiya barədə bir elan yox. Onda bir müddət olmalıdır, deyək? Yox, bu komissiya yoxdur əvvəla. İkincisi, buna el dilində deyirlər Məlih Məmməd nağılı. Mən artıq babayam da, xəbəriniz var. Mən artıq nəvəmə nağıl danışıram, şeir oxuyuram, nə bilim, tapmaca deyirəm, gülürəm, əylənirəm. Mən yaşlı adamla saçımın yarısı tökülüb, yarısı çallaşıb. Bu adamlar deyəsən, o deyər üstümüzü unlu görüb, adımızı dəyirmançı qoyublar. Mən bu adamları anlada bilmirəm ki, Mən dəyirmançı deyiləm, dəyirmanın yanından keçəndə külək un əliyib üstümə. Və ilin əvvəlindən də bu adamlara bir-ikisini anladıram ki, mən idmanla məşğul olmuşam vaxtı ilə, heç indi hər yanda da demirəm. Biografiyamda yazıram. Məndə ümumiyyətlə Məhəmməd Əli taktikasıdır. Yəni, mən yığıb-yığıb birdən vururam. 12-ci raundda olur da nakaut. Mən bu adamları anlatmağa çalışdım ki, vuracağım. Səbirlə, təmkinlə, mədəniyyətlə, abırla dözürük də ki, eləməyək, açılışmayaq. İtirəm mən deyiləm. İkincisi də bu nazirliyin mənə ehtiyacı var, mənim nazirliyə ehtiyacım yoxdur.
bura kadar yaşamışıq və ikincisi və o digər yandan da ruzunu da verən Allahdır. Allah məni deyəcən dediyim kimi 5 dəfə real ölümdən saxlayıbsa. Bunun ikisini avtomobil qəzasına düşmüşəm 2 dəfə, mənim bir barmağım sınmayıb. Adam var bir düz yerdə gedir, yıxılır, əli sınır, ayağı sınır. Elədimi? Deməli saxlayan saxlayıb da şərrlənmələrə düşmüşəm. Keçən il məni fakti şərrləyirdilər. Salamat çıxdım. Onlar əslində elə bir tor qurmuşlar ki, mən bir dəfə əlib batırsınlar. Arzuları gözündə qaldı. Yəqin ki, səndə nəsə görürlər, potensial maniyə bilirlər. Yox, burada bir şey var da, mən öz-özümə gülürəm. Deməli, mənim varlığım tək özümə kifayət eləmir. Arxamca danışırlar, badalaq gəlirlər. Mən, kimlərsə bundan xoşbəxt olurlarsa, canlarsa qoy olsunlar. Yox, hamı elə deyir, bax, Seymur. Mən həmişə bu fərdi verilişlərdə də deyirəm ki, İnsan niyə yaşayır? Məmnunluqla. Bax, tutaq ki, sən qoyla bir teatra rəhbər orada qurursan, yarasan, məmnun olursan. Amma heç də hamı bir məsələdən, yaxşı şeylərdən məmnun olmur. İki adamın arasını vurur, məmnun olur. Kimlərsə ayırır, kimlərsə, nə bilim, çörəyinə bahis olur, özü qazanı deyə məmnun olur. Və verilişimizin sonudur. Yox, mən orada niyə kimlərə narahatlıq verirdim? Teatrda həftələrlə, aylarla yeyiblər, yatıblar, ayın axırında maaş alıblar. O bir qrup adam, üstəlik bunların ayıb açılırdı da. Nazirlik də illərlə Polad Bülbüloğlu'nun dövründən başlamış. Mən müstəqillikdən bərindən danışıram da. Əbfəz Qarayevin dövründə də. Bir-birini yola veriblər. Bir-birini yola veriblər və axırda da necə deyərlər, hamısı bir-birinin ayıbını bilir. İndi mənim o teatrı tərpətməyim, bu kollektivi, işi, gücü, relsə qoymağım. Bunların hamısını elə bil sən işə qoşursan da. Sanki yaxşı mənada kötana qoşursan ki, bu xış yerisin. İşləməlisin. Aysol. Bu kimi qan eləyər? Niyyəti amalı işləmək olan adamı təbii ki, qan eləyir. Niyyəti avaralanmaq olan, günlük keçirib maaşını almaq olan təbii ki, bu qan eləməz. Bugünkü gündə də indi adamlar var, adı gedir. Bax, burada əksəriyyətin soyadı, öz soyadı qala bilər nazirin aparatına. Yarısının adını rahatca dəyişib yola verdi qoymaq olar. Bunlar yola verməklə məşğuldurlar. Niyə? Oturublar, günlərini keçirirlər, maaş alırlar. Sabah uzanıb, müddətlər uzanıb qalanda təqavüdə çıxacaqlar, adi adamlarla müqayisədə yüksək təqavüd alacaqlar. Amma hər bir pulu halal yemək söhbəti var. İkincisi də bu dövlətin, xalqın etimadıdır, verdiyi vəsaitdir də puldur. Adamlar var, bir tikə, biraz sadə dillə desək, çörək hayındadır. Sən gəlib burada işləyirsən. Özə bəlli bir o, indi bizim bu siyasi mənzərədən sonra, Qarabağın azadlığından sonra, bu şəhidlərin, qazilərin haqq sahibi oyunumuzda olan bir məmləkətdə yaşayırıq. Öz aramızdır. Hər gün adam fikirləşməlidir ki, bugün səhər açılanda, mən birinci şükranlığımdan yanaşı sağ durum. Fikirləşirəm ki, mən bugün nə iş görəcəm? Axşam fikirləşirəm ki, hansı yaxşı bir iş gördüm, kimə bir xeyrim dəydi. Ən azı kimi mən bir xoş sözlə ovundurdum. Amma və bunun özü mədəniyyət məsələsidir də. Çox sağ ol, Seymur. Mənim əslində çox suallarım var idi, amma verilişimizin də bəlli. Biz yayındıq, o biri şeylərdən danışa bilmədik. Əsas problem dedik, onsa mən burada, siz burada istədiyim vaxt bu kanal, qapıları sənin üzünə açıqdır. Hər gün də danışa bilərsən, yəni İnşallah. Bir dənə zəngin kifayətdir. Çünki sən hər kəlmən, hər sözün bərəkətdir. Sərvət. Allah razı olsun, minnətdarım. Belə, dəyərli dostlar, daha bir verilişimizi başa çatdırdıq. Seymur Elsəvər sənət şünas idi qonağımız, mənim tələbəlik dostum. Yaxşı insan sözün əsr mənasında və o dedi, mən də istəyərim hər biriniz bu verilişi bəyənəsiniz, paylaşasınız ki, bu problemin həlli. Elə hər şey birinci mədəniyyətdən yaranır. Mən həmişə deyirəm, idmandan da qabaq mədəniyyətdir. Həmişə deyirəm, Şindlerin siyasi filmi çəkilənə qədər bir xeyli ölkə İsraili dövlət kimi tanımırdı. Orada Yahudi soyqırımını elə göstərmişdilər ki, ondan sonra 40-a qədər dövlət təzdən İsraili dövlət kimi tanıdı. Deyirəm, yazıqları qırıblarmış. Yəni, film elə bir şeydir. Aprel döyüşlərindən ermənilər üst film çəkmişdi. 11-ini hətta Kan festivalına aparmışdı. Mən döyüşçü, qazi ola-ola, o ölümləri görən adam kimi o filmə baxdım. Rusçada tərcümə eləmişdir. Mən dedim, az qalırdım mən deyəm ki, ilahi, bu ermənilərə nə zülüm edib, görün nə cür inandırıcı, nə cür yüksək texnika ilə çəkiblər. Yəni, mədəniyyət budur. Biz heç bu dəqiqə küçədə, gələn dəfə ondan danışaq, küçədə denən 3 dənə
sənət adamına hətta sıravi demə Özbəkistandan 3 dənə aktyorun adında, Qırğızstandan Qazaxıstana və Turan deyib özümüzü həlak edir. Heç kim heçinə heç bilmir. Təkcə mən elə aktyor demirəm, müğənni desin, nə bilim balet artistin demirəm, bir bəstəkar desin, heç kim bilmir. Turan deyirik bir bəs tutması. Niyə Türkiyəni tanıdığımız qədər Özbəyi niyə tanımayaq, Qırğızı niyə tanımayaq? Bunun üçün mədəniyyət lazımdır. İdman da gözəldir amma mədəniyyət qədər deyil. Mədəniyyət bizim görürsüz türk seriallarında böyük gələndə kiçikləri necə durmağı, hamısını bir yerdə mətbəxtdə, yəni eyni vaxtda yemək yeməyi, xəstəxananı reklam edirlər. İstənilən serialda, hətta komediya olanda da kimsə düşür xəstəxana. Yəni bizim həkimlər heç kim ölmür. Hər serialda bir güllə yeyirlər, ölmür. Yəni bizdə elə güclü həkim var. Əslində onu təqdim edirlər. Valideynlərin əlindən öpmək, nə bilim müxtəlif mənzərələr. Yəni bax budur. Bizim yəni reklam edirlər. Və hamı da gəlir, baxır. Mədəniyyət də inkişaf eləməyəndə milləti heç kim tanımır, onun gücünə heç kim bələd ola bilmir. Mədəniyyət isə, bax, Seymur bəyin dediyi bu xırdalıqdan, bu xırda döləsində damardır. Mən üzr istəyirəm, elə sözünüzə qüvvət, mədəniyyət bizim bir-birimizə münasibətimizin, o verdiyimiz dəyərin, əxlaqın, qiymətləndirməyin, anlaşmanın, sülhsevərliyin, ölkə üçün bir məqsədə vurmağın məcmuidir. Mədəniyyət tədbirlərdən ibarət deyil. Yani. Biz təəssüf ki, biz mədəniyyəti biraz məhdud görürük. Yalnız elə bil film çəkməyi, tamaşa hazırlamağı, nə bilim festival keçirməyi, təbii ki, bunlar da onun bir nişanəsidir, bir ifadəsidir. Amma yalnız bu deyil. Bunlar üst qatda olan şeylərdir. Kökdə dediyimiz problemi mən sadəcə bir ikisini belə qabartdım ki, yəni mədəniyyət hamısı oradan qaynaqlanır. Bəli, bəli. Siz niyə məsələn mədəniyyət Nazirliyində elə bir xətt götürmək olar ki, hamısını bir-bir inkişaf edir. Muğam festivalı keçirildi, bütün dünyada tanıdı, amma sonrası gəlmədi. Mən onu demək istəyirəm. Verilişimiz bitir. Dəyərli dostlar, izləyin, paylaşın, təbliğ edin kanalımızı. Bax, bu problemləri sonra deyir, siz heç tənqid eləmirsiniz, filan eləmirsiniz. Bizim kanal azad kanaldır. Kimin nə sözü olsa, doğru olsun təki, bizim kanalda deyə bilər. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.